Sosial media platformasında satışa həyata keçirilən qaymağın keyfiyyətinin aşağı olması ilə bağlı Qida Təhlükəsizliyi Agentliyinə müraciət daxil olub, keçirilən yoxlama zamanı saxta süd məhsullarının satışa çıxarıldığı müəyyən edilib. Keçirilən yoxlama nəzarət tədbirləri çərçivəsində məlum olmuşdur ki, fiziki şəxs Nəzərova Könül Sabir qızı bir neçə süd istehsalçı müəssisələrindən deməli üzərində quru süd və süd yağı əvəzisi qeyd olunmuş məhsulları əldə edərək onların etiket məlumatları qopardılıb və təbii süd məhsulu adı altında müşahidə sənədləri olmadan TikTok və Instagram sosial media səhifələrində satışa çıxarıldığı məlum olmuşdur. Eyni zamanda süd məhsullarının temperatur rejimi gözlənilmədən soyuducu avadanlıqla təmin edilməyən minik avtomobili vasitəsilə müştərilərə çatdırıldığı müəyyən edilib. Faktla bağlı qanunvericiliyə uyğun zəruri tədbirlər görülüb, qanunsuz fəaliyyətin qarşısı alınıb. Bundan əlavə qeyd edək ki, saxta məhsulların satışı istehlakçıların hüquqlarının pozulması faktıdır. Onlayn satış edən deməli istehsalçı müəssisələr ən çox qeydiyyatdan, qida təhlükəsizliyi birinci növbədə qida təhlükəsizliyi qeydiyyatından keçməli və həmin məhsulların istehlakçılara çatdırılması zamanı və yaxud da ticarət obyektlərinə çatdırılması zamanı xüsusi nəqliyyat vasitələri, soyuducu avadanlıqlarla təsis olunmuş nəqliyyat vasitələri çatdırılması mütləq şəkildə təmin olunmalıdır. Eyni zamanda həmin məhsulların etiket məlumatlarının qanunverici tələblərinə uyğun olduğuna diqqət yetirməlidirlər və onların etiket məlumatlarında olan tərkibində qeyd olunmuş xam malların həmin məhsulun tərkibinə qatılması eynilik təşkil etdiyinə diqqət yetirməlidirlər. Bundan əlavə onlayn alış edən istehlakçılarımız isə mütləq şəkildə alış edərkən həmin istehsalçı müəssisələrdən qida təhlükəsizliyi çıxarışının olmasını, həmin məhsulların müşahidə sənədlərinin tələb edə bilərlər. Eyni zamanda qəbul edilərkən həmin məhsulların düzgün temperatur şəraitində onlara çatdırıldığına əmin olmalıdırlar və etiket məlumatlarına xüsusilə diqqət yetirməlidirlər. Vətəndaşlar qida təhlükəsizliyi sahəsində istehlakçı hüquqlarının pozulması və qanuna zidd hallarla rastlaşdıqda bu barədə konkret faktlarla Agentliyin 1003 çağrı mərkəzinə məlumat verə bilərlər.